İşğaldan azad edilmiş ərazilərin bərpası üçün 4 mərhələdə fəaliyyətin həyata keçirilməsi nəzərdə tutulur. İlkin mərhələ idarə etmə və təhlükəsizlik, infrastruktur məsələlərinin həllini, növbəti mərhələlər isə sosial xidmətlərin fəaliyyətini, iqtisadiyyatın yenidən qurulması və inkişafını özündə ehtiva edir. Hazırda qarşıda duran əsas məsələ ərazilərin minalardan təmizlənməsidir. Daha sonra isə qiymətləndirmək üçün sənədləşdirmə işləri aparılacaq. Yəni burada çəkilişlərin aparılmasıdır, protokollaşdırma işlərinin aparılmasıdır və beynəlxalq ekspertlərin gəlib bu prosesdə iştirak etməsidir və növbəti mərhələdə isə yol çəkilişinin həyata keçirilməsidir. Artıq bu işlərə başlanılıbdır. Elektrik, qaz, su təminatıdır və eyni zamanda iqtisadi zonanın yaradılmasıdır. Hər bir bölgənin təbii ehtiyatları, ənənəvi iqtisadiyyat sahələri, nəqliyyat qovşaqları, o cümlədən yenidən bərpa olunan nəqliyyat dəhlizləri, avtomobil və dəmir yolları nəzərə alınaraq iqtisadi rayonların profili ixtisaslaşması müəyyən olunacaq. Bu da rayonların yeni yaradılacaq baş planlarında öz əksini tapacaq. Hər bir rayonun özünün baş planı olacaq və burada əlbəttə paralel olaraq İqtisadi zonanın yaradılması ilə bağlı, turizmin inkişafı ilə bağlı, kənd təsərrüfatı ilə bağlı mədənlərimiz mövcuddur, qızıl mədənləri, bunların fəaliyyəti başlaması üçün addımların atılmasıdır. Yəni burada kompleks şəkildə işlər getməlidir və artıq cənab prezidentin göstərişinə əsasən bir neçə komissiya işğaldan azad olunmuş yerlərdə fəaliyyət göstərirlər. İşğaldan azad olunmuş ərazilərin yenidən qurulması və bərpası üçün 2021-ci ilin dövlət büdcəsindən 2,2 milyard manat vəsait ayrılıb. Bu vəsaitlə həmin ərazilərdə şəhər və kəndlərin bərpası, yenidən qurulması, müasir infrastrukturların yaradılması, yəni elektrik enerjisi, təbii qaz, su, rabitə, yol, təhsil, səhiyyə, mədəniyyət, mənzil, kommunal və mədəni tarixi abidələrin bərpası, yaşayış evlərinin tikilməsi nəzərdə tutulub. Görüləcək işlərin miqyasını nəzərə alaraq, burada böyük bir məbləğdə vəsaitə ehtiyac yaranacaq və dövlət bu istiqamətdə investisiyaları yatıracaq. Bununla yanaşı xarici şirkətlər və eyni zamanda mən hesab edirəm ki, bizim iş adamları da artıq maraqlanırlar və maraqlı olmalıdırlar ki, buraya investisiya yatırılsın. Yəni buranın dirçəldilməsi, buranın inkişafı hər birimizin qarşımızda duran vəzifə. Paralel olaraq da qeyd etdiyimiz kimi xarici şirkətlər də bu prosesə Azərbaycanın razılığı ilə cəlb olunacaqlar. Növbəti günlərdə də yeni müqavilələrin imzalanması, yeni layihələrin həyata keçirilməsi ilə bağlı bir sıra addımların atılması planlaşdırılır. Mədən sahəsində müəyyən əməkdaşlığın olması, yəni Kəlbəcərdə, Zəngilanda bizim qızıl ehtiyatımız var. Eyni zamanda elektrik enerjisi ilə bağlı məsələlər var. Məlum olduğu kimi Qarabağda dünən də bu qeyd olundu. 30-a yaxın ermənilər su elektrik stansiyaları tikmişdilər. Onların böyük əksəriyyətini zədələyiblər, dağıdıblar. Bunların təmiri və bərpası ilə bağlı işlərin həyata keçirilməsi, alternativ enerji ilə bağlı müəyyən addımların atılması gündəmdədir. Qeyd edək ki, işğaldan azad olunmuş ərazilərdə investisiya layihələrinin həyata keçirilməsi üçün dövlət özəl sektor tərəfdaşlığından geniş istifadə edilməsi, iqtisadi aktivliyin təşviq olunması məqsədi ilə xüsusi güzəşli iqtisadi rejimin tətbiqi təklif olunur.